Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 18-i olan buraxılış efirdədir. Əvvəlcə bəzi xəbər başlıqlarına nəzər salaq. Növbəti erməni təxribatı. Ermənistan ordusu yenə Kəlbəcərdəki mövqələrimizi atəşə tutdu. Qarabağda 21 yaşayış məntəqəsi layihələndiriləcək. İşğaldan azad edilmiş ərazilərimizdə infrastruktur layihələri həyata keçirilir. İrəvanda etiraz aksiyaları. Başnazir Nikol Paşinyanın istifasını tələb edən aksiya iştirakçılarından 300-dən çoxu saxlanıldı. Rusiya ordusu mühasirədə olan Mariupol şəhərindəki Azovstal zavoduna hücuma başladı. Son günlərdə insanlar arasında yayılan allergiyanın simptomları nələrdir? İndi isə daha ətraflı. Prezident İlham Əliyev İsrail dövlətinin milli bayramı müstəqillik günü münasibəti ilə bu ölkənin prezidenti İsaq Hersoq'a təbrik məktubu ünvanlayıb. Məktubda iki ölkə arasında uğurla inkişaf edən dövlətlər arası münasibətlərin təməlində tarixən dostluq, qarşılıqlı anlaşma və hörmət şəraitində yaşayan xalqlarımızın iradəsinin dayandığı vurğulanıb. Dövlət başçısı bildirib ki, Təl-Əvivdə ölkəmizin ticarət və turizm nümayəndəliklərinin açılması əməkdaşlığımızın inkişafına, insanlar arası təmasların artmasına töhfə verəcək. Azərbaycan işğaldan azad olunmuş ərazilərində aparılan bərpa və yenidən qurma işlərində İsrail şirkətlərinin iştirakını xüsusi qeyd edən Prezident İlham Əliyev bildirib ki, energetika, yüksək texnologiyalar, təhsil, hərbi, texniki və digər sahələrdə qarşılıqlı fəaliyyətimizin daha da inkişaf etdirilməsi üçün yaxşı imkanlar var. Mayın 2-si axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Dövlət Sərhədinin Basarkeçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqələrini atıcı silahlardan istifadə etməklə fasilələrlə atəşə tutub. Müdafiə Nazirliyindən verilən məlumata görə bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb, şəxsi heyət və texnikamızda itki yoxdur. Hazırda qeyd olunan istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarət altındadır. İşğaldan azad edilmiş 21 yaşayış məntəqəsinin layihələndirilməsi işlərinin həyata keçirilməsi üçün tenderə yekun vurulub. Dövlət satın almaları elektron portalı xəbər verir ki, ərazi tikinti planlaşdırma mərkəzi Laçın, Qubadlı, Zəngilan, Ağdam, Füzuli, Xocavənd, Kəlbəcər və Cəbrayıl rayonları üzrə 21 yaşayış məntəqəsinin salınmasının, şəhər salma əsaslandırılmasının hazırlanması işlərinin satın alınmasına 11 milyon manat xərcləyib. Layihələndirmə üzrə ən böyük satın alma Xocavənd rayonunun Hadrut və Tux qəsəbələrinin və ətraf kəndlərin bərpası ilə bağlıdır. Müvafiq olaraq bu tenderlər üzrə qaliblərlə 2 milyon 242 min və 2 milyon 100 min manat həcmində müqavilə imzalanıb. 44 günlük müharibədə məğlub olan Ermənistanda isə etiraz aksiyaları davam edir. Bugün səhər saatlarından etibarən yenidən İrəvanın mərkəzi küçələrini bağlayan fəallar başnazirin istifasını tələb ediblər. İndiyədək aksiyalarda saxlanılanların sayı 300-ü ötüb. Nikolsuz Ermənistan. Paşinyanın əleyhdarları bu şüarla hərəkətə keçib. Etirazçılar öncə hökumətin istifasını və növbədən kənar parlament seçkilərin keçilməsini tələb edirlər. Küçələrə axışan yüzlərlə aksiya iştirakçısı indiki hakimiyyətin Ermənistanı qoruya bilmədiyini deyir. Hazırda etirazçılar İrəvanın mərkəzində bir sıra küçə və prospektləri bağlayıb. Artıq Ermənistan polisinin xüsusi təyinatları etirazçıları saxlamağa başlayıblar. Aksiyalarda 117 nəfər saxlanılıb. Onların arasında müxalifətin tanınmış fəalları da var. Məlumata görə saxlanılanlardan biri Ermənistanın keçmiş prezidenti Robert Köçəryanın oğlu Levan Köçəryandır. Hazırda etirazçılar hökumət binasına doğru yürüş edirlər. Bina polis tərəfindən mühasirəyə aldı. Müxalifət isə hakimiyyətlə sövdələşməyə getməyəcəyini və mübarizəsini davam etdirəcəyini bildirib. Xatırladaq ki, mayın 2-si Ermənistan polisi müxalifətin elan etdiyi vətəndaş itayətsizliyi aksiyaları çərçivəsində İrəvanın mərkəzində küçələri bağlayan yüzlərlə nümayişçini saxlayıb. İrəvanın mərkəzindəki Fransa meydanına toplaşan müxalif qüvvələr gecə-gündüz etiraz aksiyası keçirmək üçün çadırlar qurublar.
Ermənistanda aksiyaların keçirilməsinə baxmayaraq ölkə parlamentinin sədr müavini Ruben Rubinyanla Türkiyə təmsilçisi Sərdar Kılıç arasında görüş keçirilib. Viyana'da baş tutan görüş çərçivəsində tərəflər iki ölkə arasında normallaşma prosesi haqqında bəyanat yayıb. Türkiyə və Ermənistan nümayəndələri normallaşma prosesi üçün müəyyən olunmuş hədəfləri bir daha təsdiq edib, həmçinin normallaşma prosesinin sürətləndirilməsi üçün danışıqların intensivləşdirilməsi barədə birgə razılığa gəlinib. Rusiya ordusu Ukraynanın Mariupol şəhərindəki Azovstal zavoduna hücuma başlayıb və zavod ərazisinə daxil olmağa hazırlaşır. Odessa indirilən növbəti raket zərbəsi nəticəsində 14 yaşlı uşaq həyatını itirib. Rusiya Müdafiə Nazirliyi Odessa vilayətində hərbi aerodromdakı xarici silahların çatdırıldığı logistika mərkəzinə zərbə indirildiyini açıqlayıb. Bu arada Rusiya Prezidenti Vladimir Putin sanksiyalara qarşı yeni cavab fərmanı imzalayıb. Rusiya ordusu Ukraynanın Mariupol şəhərindəki Azovstal zavoduna hücuma başlayıb. Bu barədə Ukrayna tərəfi məlumat verib. Zavod ərazisində qatı duman yüksəlməkdədir. Odessa şəhəri də raket hücumuna məruz qalıb. Yanğın nəticəsində bir nəfər ölüb, bir nəfər yaralanıb. Ukrayna prezidenti Volodymyr Zelenski Odessaya hücumu pisləyib. Rusiya qoşunları Odessaya növbəti raket zərbəsi endirib. Yataqxana dağıdılıb. 14 yaşlı uşaq öldürülüb. 17 yaşlı qız qəlpə yarası alıb. Ümumiyyətlə, bu nədir? Nə üçün? Bu uşaqlar və yataqxana Rusiya dövlətini təhdid etmək üçün nə edir? Baxın, onlar belə mübarizə aparırlar. Zelenski Ukraynanın Rusiya tərəfindən işğalının başlamasından sonra 220 uşağın həlak olduğunu bildirib. Rusiya Müdafiə Nazirliyi isə yüksək dəqiqlikli raketlərlə Odessa vilayətində hərbi aerodromdakı xarici silahların çatdırıldığı logistika mərkəzinə zərbə indirildiyini açıqlayıb. Raket qoşunları Xarkov vilayətinin Podolovka rayonunda Dalina yaşayış məntəqəsi ərazisində 81-ci aviasiya briqadasının və 77-ci ərazi müdafiə briqadasının komanda məntəqələrini vurub. Həmçinin Nikolayev vilayətinin Kulbakina rayonunda S-300 zenit raket kompleksinin buraxılış qurğusu məhv edilib. Bu arada Avropa İttifaqı Rusiyaya qarşı 6-cı sanksiyalar paketini nəzərdən keçirəcək. Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə Ali nümayəndəsi Josef Borrell bildirib ki, Rusiyanın daha bir neçə bankı SWIFT beynəlxalq banklar arası ödəniş sistemindən çıxarılacaq. Böyük Britaniya isə Ukraynaya yeni hərbi dəstək paketini elan edib. Bununla bağlı baş nazir Boris Johnson video bağlantı vasitəsilə Ukrayna parlamentinə müraciət edib. Yeri gəlmişkən Rusiya prezidenti Vladimir Putin bir sıra xarici dövlətlərin qeyri-dost hərəkətləri ilə əlaqədar cavab iqtisadi tədbirlər haqqında fərman imzalayıb. Ukrayna və Moldovanın ardınca Gürcüstan Avropa İttifaqına daxil olmaq prosedurunun birinci mərhələsini keçib. Başnazir İrakli Qaribaşvili ölkədəki mövcud vəziyyətlə bağlı sorğunun birinci hissəsini Avropa İttifaqı səfirinə təqdim edib. Hazırda sorğunun ikinci hissəsi hazırlanır. Gürcüstanın təşkilata üzvlüyü ilə bağlı daha ətraflı məlumatı bu ölkədəki müxbirimiz Səid Babazadə çatdıracaq. Ukraynada müharibənin başlamasından sonra Gürcüstan Avropa İttifaqına üzvlüklə bağlı fəaliyyətlərini intensivləşdirib. Rəsmi Tbilis artıq ötən gün üzvlük namizədi statusunun əldə edilməsi məqsədi ilə təqdim olunmuş anketin birinci hissəsini tamamlayaraq İttifaqın Gürcüstandakı səfirinə təqdim edib. Gürcüstanın başnaziri İrakli Qaribaşvili sorğunun siyasi və iqtisadi məsələlərə dair tamamlanmış birinci hissəsini Tbilisidə Avropa İttifaqının Gürcüstandakı səfiri Karl Hartz ilə təhvil verib. Hökumət başçısı qeyd edib ki, Gürcüstanın bütün aidiyyəti qurumları sorğunun 33 fəsil və 2300-ə qədər sualdan ibarət sektoral və qanunvericiliyə dair məsələlərə əhatə edən ikinci hissəsinin doldurulması istiqamətində intensiv iş aparır. İrakli Qaribaşvili Gürcüstan hökumətinin sorğunun ikinci hissəsini vaxtından əvvəl Avropa İttifaqına təqdim etmək niyyətində olduğunu qeyd edib. Karl Hartzell isə sənədin təqdim edilməsinin tarixi an olduğunu vurğulayıb. Gürcüstanda keçirilən sorğular da əhalinin Avropa İttifaqına üzvlüyü dəstəklədiyini göstərir. Beynəlxalq Respublikaçılar İnstitutunun təşkil etdiyi ən son ictimai rəy sorğusunun nəticələrinə görə əhalinin 74% ölkənin Avropa İttifaqına üzvlüyünü tam, 14% isə qismən dəstəkləyir. Bununla belə ekspertlər ittifaqa üzvlüyün asan olmayacağı qənaətindədirlər. Gruziya da nəzərdə tutulmalıdır ki,
Normal demokratik dövlətin olması və müvafiq olaraq Avropa fondlarına çıxış əldə edilməsi üçün Avropa İttifaqına üzvlük Gürcüstana lazımdır. Lakin Avropanın nə üçün Gürcüstanın üzvlüyünə ehtiyacı duyması ilə bağlı məndə bəzi şübhələr var. Üzvlük üçün müəyyən standartlara nail olunmalıdır. Gürcüstan üzvlük üçün ehtiyac duyulan standartlardan bugün uzaqdır. Fikrimcə fundamental dəyişikliklər olmayacağı təqdirdə yaxın gələcəkdə Gürcüstanın üzvlüyünün mümkünlüyü ilə bağlı danışa bilməyəcəyik. Lakin Avropa İttifaqına daxil olmaq istəyinin özü demokratik institutların, eləcə də iqtisadiyyatın inkişafı üçün güclü stimuldur. Gürcüstan mayın 13-nədək Avropa İttifaqına üzvlüklə bağlı sorğunun ikinci hissəsini də tamamlayaraq təhvil verməlidir. Avropa Komissiyasının isə qonşu ölkənin müraciətinə dair mövqeyini Avropa İttifaqı liderlərinin iyunun 24-ü və 25-nə planlaşdırılan samitinədək bildirməsi gözlənilir. Səid Babazadə, Rəhim Talıbov, İctimai Televiziyanın Gürcüstan Bürosu. Bir neçə gündür müşahidə olunan küləkli hava allergiyadan əziyyət çəkən insanların səhhətində narahatlıq yaradıb. Həkimlər isə allergiya xəstəliyinin vaxtında diaqnostikasını və müalicəsini vacib sayır. Çünki hazırki hava şəraitinin hələ bir neçə gün davam edəcəyi bildirilib. Mənim özümdə son zamanlar boğazda qıc olmalar, kəskin allergik səpkilər əmələ gəlmişdi, kəskin yuxusuzluq əmələ gəlir. Belə, yəni havanın dəyişkənliyi bu simptomları bizdə yaratmışdı. Elə səhhətindəki problemlə bağlı həkimə gələn Lətifə Həsanovaya müvafiq müalicə kursu təyin olundu. Bu günlərdə onun kimi allergiyadan əziyyət çəkənlərin sayı artıb. Yaz fəslini keçidi, üstəlik havanın son günlər küləkli olması bu cür insanlarda diskomfort yaradıb. Simptomlar isə burun və gözlərin yaşarması, boğazda qıcıqlanma hissi, öskürək, səsin batması və ya kallaşmasıdır. Onlar gərək antihistamin preparatlara başlasınlar ki, onların bədənində baş verən dəyişiklik, təbiətdə baş verən dəyişikliklə həmahəng olsun. Bütün bu insanlar süd məhsullarından uzaq durmalıdırlar. Çünki inək südü məhsulları qatıq olsun, yoğurt olsun, ağ pendir olsun, şor, kəsmik və s. istənilən süd məhsulu orqanizmə daxil olanda allergik insanlarda selik ifrazı artır və buna görə də burnun içərisində selik artdığı üçün onlar dolur burnun içi, nəfəs alma çətinləşir. Küləkli hava şəraiti isə yaxın bir neçə gün ərzində də davam edəcək. Temperaturda ötən günlərlə müqayisədə aşağı düşəcək. Bəzi yerdə şimşək çaxacaq, ara bir yağış yağacaq. Ayrı-ayrı rayonlarda isə yağıntıların intensivləşəcəyi ehtimal olunur. Havanın maksimal temperatur mərkəz aran rayonlarında 20-24, dağlarda isə 7-12 dərəcə isti olacaq. Ürək açan olmasa da bu cür hava şəraitinin may ayının 5-nə kimi davam edəcəyi gözlənilir. Aysu İbrahimova, Səfər Nəzirov, ITV Xəbər. Ramazan bayramı ilə əlaqədar son 4 gündə regionlara 30 minə yaxın sərnişin daşınıb. Sərnişinlərin əksəriyyəti Gəncə, Qırmızı Körpü, Quba, Qusar, Xaçmaz, Xudat, Mingəçevir, Şəki, Cəlləbat istiqamətlərinə üz tutublar. Bayram tətilinin başa çatması ilə əlaqədar bölgələrdən Bakıya gələn sərnişinlərin sayı artıb. Bəzi sərnişinlər avtobus çatışmazlığı ilə üzləşiblər. Bakıdan gəldi Ramazana görə, indi də qayıdırıq Bakıya təzədən tələbə. Bilet alan zaman sıxlıq var idi. Başda sıxlıq var idi, amma burada nisbətən daha az idi. Gəncədə daha azdı. 2 saatdan çoxdur burada, maşın yoxdur hələ ki. Gəlmişəm, gedə bilmirəm. Bilet almışam, maşın yoxdur. Hara gedirsiniz? Bakıya. Daşıyıcılarla söhbətlər aparmışıq. Yəni əlavə maşınlarımız var. Buradan reyslə Bakıya qayıdan maşınlar boş oradan qayıdırlar, yenidən bura ikinci reysi burada sərnişinlər aparırlar. Əsas məşğuliyyəti bağçılıq, əkinçilik və maldarlıq olan bu kənddə əksəriyyətinin təsərrüfatında motosiklet var. Demək olar ki, bütün işlər bu nəqliyyat vasitəsilə həyata keçirilir. Söhbət Zaqatalanın Danaçı kəndindən gedir. Kənd sakinləri bu nəqliyyat vasitəsinin hər baxımdan daha sərfəli olduğunu qeyd edirlər. Şəhərin qaynar nəqliyyat sıxlığından sonra Danaçı küçələrini dolaşan əməkdaşlarımız maraqlı mənzərə ilə qarşılaşıblar. Bir gizləyək. Bu kəndin sakinləri nəqliyyat vasitəsi və təsərrüfatlarda daha çox motosikletlərdən, eləcə də velosipedlərdən istifadə edir. Kənddə 2000-ə yaxın motosiklet, bir o qədər velosiped var. Danaçıda az qala hər evin qarşısında bu mini vasitələrini görmək olar. Onlardan ilin bütün fəsillərində hər yaş qrupundan olan insanlar istifadə edir.
Kəndin girişində velosipedlə işə gedən Ağsaqqala yaxınlaşırıq. 75 yaşlı Abdulxalıq Mustafayev dil ədəbiyyat müəllimi işləyib. Hazırda təqaüddədir. Ondan niyə məhz bu nəqliyyat vasitəsinə üstünlük verdiyini soruşuruq. Əvvəllər bundan haradasa 10-15 il öncə biz müəyyən motosikletlərdən, at arabalardan istifadə edirik, amma bunlar da bizə əl vermirdi. Ona görə ot məsələsi burada problem idi, çox bahadır, o baha-bahaça gəlirdi. Ona görə də insanlar, cəmaat, kənd əhalisi qərarı aldılar ki, istər velosiped, istər motosikletlər alıb, bunlar bir qoşqa kimi onlardan istifadə edir. Nuxay sahibi isə 10 yaşından motosiklet idarə edir. Əsas gəlir mənbəyi də elə bu mini vasitəsidir. Bütün cəmaat motosikletlə təsərrüfat işləri görür. Sizdə motosiklet daha çoxdur, nəinki minik avtomobil? Motosiklet çoxdur. Evdə 2 dənə motosikletimiz var bizim. Qardaşlarım da istifadə edir, mən də istifadə edirəm. Çox gözəl texnikadır. Əsl kənd işi görməkdən ötəri hazırlanmış bir texnikadır. Bütün hər bir işi bununla görürük biz. Çöl işidir, kəndin içində getmək lazım olan yerlərə getmək, nə bilim, ot gətirmək. Sakinlər deyir ki, qoşqulu olan bu nəqliyyat vasitələri əsasən Rusiyada istehsal olunduğundan yenisinin gətirilməsi bir qədər çətinləşib. Ona görə köhnələrini təmir etmək məcburiyyətində qalırlar. Ölkədə onun satışı təşkil olunarsa, sakinlər yenisini alar və bütün işlərinin öhdəsindən də daha rahat gələrlər. Rasim İslamov, Bəxtiyar Atayev, İTV Xəbər, Zaqatala. Cəlil Məmmədquluzadə adına Naxçıvan Dövlət Musiqili Dram Teatrının truppası tanınmış Çex yazıçısı Karel Čapekin ana piyesi əsasında eyni adlı tamaşa hazırlayıb. Tamaşanı gənc rejissor Həcər xanım Məmmədova səhnələşdirib. Rejissor assistenti Səyyad Məmmədov, quruluşçu rəssamı Naxçıvan Muxtar Respublikasının əməkdar rəssamı Səyyad Bayramovdur. Maraqlı cəhət odur ki, səhnə əsərinin musiqi tərtibatçısı da rejissor özüdür. Aktyor oyununa gəlir. Gəlincə, səhnənin bütün həyəcanını, bəşəri ideyaları özündə əks etdirən tamaşa boyu səhnədə gördüyünüz ana obrazını aktrisa Zəminə Məmmədova canlandırıb. Və sonda bu festival hər il may ayında cümə axşamlarının birində İtaliyada keçirilir. Söhbət turistlərin və medianın diqqətini özünə cəlb edən ilan festivalından gedir. İnancılara görə ilanların hərəkətləri hətta ilin məhsuldar olub olmayacağına da işarə edir. İtaliyada 2 illik fasilədən sonra ilk dəfə ilan festivalı adlandırılan dini mərasim keçirilib. İki ildən sonra yenidən sevimli ilanlarımızı tapdıq. Biz onları San Domenico heykəli ilə birgə ölkəmizdə salamlayırıq. Ümid edirik ki, 2 ildən sonra koronavirus pandemiyasına son qoyulacaq. Kiçik Kokula kəndində baş tutan yürüşdə insanlar müqəddəs Dominikin heykəlini bəziyirlər. Belə ki, bu kəndin sakinlərinin inancına görə müqəddəs Dominik insanları ilan sancmasına qarşı qoruyur. Bundan sonra heykəllə birlikdə yürüş keçirilir və hətta kilsənin zəngləri də çalınır. Adətə görə heykəlin üzərindəki ilanların davranışı gələcəkdən xəbər verir. Əgər ilanlar heykəlin başına sarılarsa, il məhsullar olacaq. Yox, heykəlin qollarında hərəkət edirlərsə, onda kənd əhalisi bəlaya düçar ola bilər. Ənənəyə görə, yürüş zamanı ilanlara toxunan insanların isə bəxti gətirəcək. Mən ilanlarla böyümüşəm. Əlimi ilan veriləndə çox balacaydım. Bu artıq vərdişdir. Əslində ilanlar qorxulu görünsə də, festival iştirakçıları onlara təhlükəsiz şəkildə toxunur və hətta əlinə götürür. Çünki kəndlilər ilanların zəhərlərini əvvəlcədən çıxararaq mərasimə qatılırlar. Üstəlik bu ilanlar insanlarla davranışa əvvəlcədən öyrədilir. Turist və medianın diqqətini özünə cəlb edən festivalın sonunda ilanlar təbiətə buraxılır. Mənim sizə çatdıracağım əsas xəbərlər bunlar idi. Hadisələrin inkişafını İTV Xəbərin saat 21 buraxılışında izləyə bilərsiniz.